Bir zərfə eyvanda öz başına baş edib gedir. 5 gözüm mənim bir-biri 2% görür, biri də 4%. Amma orada yazılar birini 5% yazılar, birini 8% yazılar. Kanalımızda Bərdə rayon sakini şəhid oğlu İsrail Qurbanov müraciət edərək deyir ki, onun gözlərinin 95% görmədiyi halda Zərifə Əliyeva adına xəstəxanada onun gözlərinə yanlış diaqnoz qoyublar və bu səbəbdən də əlilliyini ala bilmədiyini deyir. Şikayətçi dəfələrlə adiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Şəhid oğlu üzünü ölkə rəhbərliyinə tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim Qurbanov İsrail Əli Qismətoğlu, Bərdə rayonu 860 sahili qəsəbədə qalıb, şəhid evladıyam. Anam şəkər xəstəsidir. Mən burdan müraciət edirəm cənab prezidentə, Mehriban xanıma. Ki, Zərifə Əliyevanda öz başına baş edib gedir. 5 gözüm mənim bir-biri 2% görür, biri də 4%. Amma orada yazılar, birini 5% yazılar, birini 8% yazılar. Öz başına baş alıb gedir, orada xahiş edirəm onları yoxlasınlar. Nə qədər adam Zərifə Əliyevadan şikayət eləmək olar? Nə qədər? Bunların arxasında kim durur? Bu Zərifə Əliyevadan arxasında kim durur bağlı sənin? Bu həkimlərin arxasında kim durur? Dayı-dayısı kimdir bilinmir. Geri sorulur, baxmırlar şikayət. YouTube-da nə qədər şikayət eləmişəm, sağ olsun kanallar verib, YouTube kanalları verib. Ölkədə adam qalmış ki, ona şikayət eləmir. Valla, baxan yoxdur. Ölkə dərəbəri baş alıb gedir. 95% gözüm görmür mənim, mənə pensiya düşmür. Gerisə Zərifə Əliyevadan göz bağlısı da vermirlər. Tibbi rəyə səhv yazmıyla, 5% mənim gözüm görür. Kimə dərdimizi deyək, kimdən imdad diləyək, Allah'a mı müraciət edək, kimə müraciət edək, Allah sizin bəlanızı verir yaxın, o pulları hara yığırsınız? Müraciət edin, anam xəstədir. Xəstə anam var, anama baxıram, özüm də xəstəyəm, gözüm göbək, Zərifə Əliyevadına bir göz bağlısı yazılır ki, sənin gözündə allergiya var, göz təzyiqin var. Töyük xəstəlik deyirlər, gözümdə var. Amma bununla da pensiya verilmir. Ölkədə kimə şikayət edək? Bu şəhər ailələrə niyə belə zulm verirsiniz? Sizin qanınızda erməni qanı varsa, deyir erməni qanı var. Siz zulm verir. Dədə sahib bizim erməni qohumlarımıza güllə atıb, mən də sizi süründürürəm. Başa düşərəm. Allah sizin bəlanızı versin deyim. Allah sizin balanızı bizim günümüzə salsın. Damından artıq nə deyibsə, otobusda orada... Lom kimi otobusda orada, damada bir cavab verin daha. Bu boyda 4-5 il ki mən şikayət edirəm, şikayətimə baxan yoxdur. Ha Allah var, rəhm var, Allah sizin bəlanızı verəcək and olsun Allaha. Da camada xitləyə yığmışsın, narazı kütlələrə də çoxalır. Bir girin YouTube-a baxın da nə qədər narazı kütlələrə var. Baxın da bu şikayətimizə. Ay cənab prezident, səni verəm Allaha and verirəm ki bizim şikayətimizə baxın. Ölkənin yiyəsi yoxdur, ay cəmaat, ay millət, ay dünya. Baxın da bizim zulüm verirlər bu hökumət. Kimə dərdimizi deyək də, ölkədə qalmıyım, o qədər yazılım YouTube-da şikayətlərimi bildirirəm ki, baxan yoxdur işim. Uzun dərədə mənim atam şəhid olub, məzarına da bıraxmışsınız gedəm, görəm. Sərbüzdə mən də öləcəm, nə biləcəm ki, gedim o uzun dərə, ki, turist kimi yolluyursunuz. Mənim atam 1992-də şəhid olub, uzun dərədə bastardı, baş videosunda atılaşıb qəbirsanlıq yerindədir. Bizi bıraxın gedib bari dədəmizi qəbir görək də. Siz yeni dədənizi görürsünüz, orada basmırsınız, biz dədənizi görməmişəm. Mənim 5 yaşında dədəm ölüb.